əsgərlərimiz vurdular. Bu axirə bir qalan paskahlına dağıtdılar. Allahın lütfü ilə indi 5-10 dəqiqə, yarım saata, 1 saata burada əsgərlərimiz gələk Azərbaycan bayrağını qaldırar burada. Səhərdən burada döyüşlər gedirdi. Güney Azərbaycandan olan soydaşlarımız bütün qadağalara baxmayaraq əsgərlərimizin əməliyyatlarını yüksək həyəcanla izləyir, onlara dəstək şüarları səsləndirirlər. Necəsiz? Nə hissin vardı? Nə olubdu burada? Hə, nə olub? İndi burada nə olur? Biz deyirmənin paskahını vurduq, Nə hissin var? Başqa öz yerimiz, torpağımız, mitillərdən sonra hamısı alındı. Allahın köməyi, Allah hamısına kömək olsun. Əsgərlərimizə nə sözün var? Allah hamısını qorusun, hamısını, anasını, bacısını yanına sağ salamat çatdırsın inşallah. Əsgərlərimiz vurdular. Bu axirə bir qalan paskahlına dağıtdılar. Allahın lütfü ilə indi 5-10 dəqiqə, yarım saata, 1 saata burada əsgərlərimiz gələk Azərbaycan bayrağını qaldırar burada. Səhərdən burada döyüşlər gedirdi. Kişi kimin aslan kimin döyüşlər. Erməni də başlamışdı qaçmağa. İndi maşınların biri.